He is coming. We're claiming 2 cars. And 1 car is coming still. Nerede ki? İki maçın başında geldiler, o tercüması orada. Onlar beni otursunlar ya. Rahman Bey, siz bilirsiniz onu bir... O görüyor o bizi konaklar da geldi. Hadi be, siz gözleyirsiniz. Allah korusun. Gelesiniz. Bir tercümanı sonra bayılır. Bu nerede? Okay. There, 4. Yes. Untranslated. 4 untranslated. No. It is, we talk in private, without diplomats. That's our program, our partner. Sehr on. I think it is a Azerbaijan national thing, the vote. Cassidy. On the Cassidy. I'm the president of the party. That's right, yes. İcazə verin, adınızda bir ortak partiyasını kanalacağımda sizi salamlayayım. Hoş geldiniz deyin. Ve sizin Azərbaycanda demokratik seçkilərin keçirilməsində bu diqqətinizə görə öz minnətdarlığımı bildirirəm. Thank you for your attention and efforts for the providing
paying attention to the provision of the democratic election here in Azerbaijan. Biz bugünkü görüşü Azərbaycan Demokrat Partiyasının funksionerlərini dəvət eləmişik. So we have invited also the functionaries of our party, they attended this meeting. And some of the top officials of our party also are taking part in the meeting. Bir də Anadolu Partiyasının sədri buradadır, Cənab Sürəcəddin bəy. And Mr. Sirajuddin Bey, who is the chairman of the Anadolu Party. Bu görüşün aparılma formasını müəyyən edirlər, necə münasibdirsə. I think that we should identify how we go and proceed this meeting. I mean, it's Mən bir şey demək istəyirəm ki, İngiltərənin siyasi sistemi Azərbaycanın mövcud siyasi sistemindən nə qədər şəxsi fərqlənsə də, although there's a big difference between the political system of Great Britain and Azerbaijan, biz İngiltərənin toplamı, tarixi təcrübədən mütləq bəhrələnmə imkanlarından verməməli. we certainly should use the fruitful experience of the British, which was dated historically back. Və mən bir faktör deyim ki, dünyada ilk siyasi partiya məhz İngiltərədə yaranıbdır. I should tell that the first political party was created in Great Britain, established in Great Britain. Və bu baxımdan biz İngiltərədə siyasi təcrübənin öyrənilməsi və çağdaş Azərbaycan durumuna tətbiqinə çox ciddi fikir veririk. In this case, we would like to know more about the existing system of Great Britain and to apply all the and moreover, this relationship also helps the relationship between the Azeri people and the British people, makes it more warm. Siz bilirsiniz ki, Azərbaycanın qarşısında bir çox problemlər dayanır. As you know, Azerbaijan is facing a lot of problems. Bu problemlərin biri də müstəqillik əldə etdikdən sonra Azərbaycan dövlətinin Avropa Birliyinin inteqrasiyası problemidir. First of all, this is the problem of Azerbaijan. As soon as it has got its independence, the other phases of the European. Bu baxımdan da biz Avropa ölkələrinin bütün bu təcrübələrini öyrənməli və bilməli, tətbiq etməliyik. And from this point of view, we also would like to introduce into Azerbaijan all the deep experience existing in Europe, European countries. Biz seçkilərə çox önəmli yer veririk, qiymət veririk. And we think that the election is playing the main role in our minds and in our thoughts. Biz belə hesab edirik ki, seçkilər cəmiyyətdə bütün bir inqilabın edə biləcəyi dəyişikliklər edə bilər. We think that the normal election could do what a big revolution could have done. Qeyri-qanuni hakimiyyət çevrilmişlərinin qarşılanmaq üçün seçkilərin çox böyük rolu var. To prevent the illegal seizure of the power, in this case also the elections could play a positive role. Biz belə hesab edirik ki, keçmiş sosialist regionda ölkələrdəki seçkilərin demokratik keçirilməsi ümumiyyətlə Avropa təhlükəsizliyinin tərkib hissəsi kimi nəzərdə tutulmalıdır. We think that it should be a part of the European security plans as to provide democratic elections in the former Soviet Union territories or republics. Ona görə də bu seçkilərin keçirilməsində Qərb ölkələrinin istər müşahidəti kimi, istər bir seçki təcrübəsinin verilməsi kimi bu cür hərəkətlərimizi alqışlayırıq. We greet all the efforts done by the Western countries in the way of observance or sending their expert groups. Bir də sizə xoş gəldiniz deyirik. Welcome again. İndi isə mənə gəlir ki, sözü sizə versək daha yaxşı olar. Mən də hesab edirəm ki, əvvəlcə qonaqlarımız hər biri öz fikirlərini desinlər, sonra biz diskusiyayla müəyyən yoldaşlar maraqlandıran məsələləri öyrənməliyiz. Let's start our conversation, and I think that later on we could discuss the mutual, the issues of the mutual interests.
Diqqətinizə təşəkkür edirəm. Thank you very much. Maybe if I stay sitting down, because I would like this meeting to be informal, if possible. Mən istərdim ki, ilk növbədə qeyd edeyim ki, mən istərdim ki, bu görüşümüz qeyri-rəsmi xarakter daşısın. I thank you very much for your welcome. Qonaqpərvərliyinizə görə, xoş gəldi elədiyinizə görə çox təşəkkür edirəm sizə. It's certainly our pleasure to be here to enjoy your company and your hospitality. Sizinlə görüşmək, sizin qonaqpərvərliyinizdən bəhrələnmək biz üçün çox borcdur. We are not here directly to sell you British-style democracy. Biz ilk növbədə burada birbaşa olaraq Britaniya demokratiyasını satmağa gəlməmişik. We are an international organization. Biz beynəlxalq təşkilatdır. And we have been involved in the democratic transition in more than 25 countries. 25 dövlətdə keçid dövrünə münasib olan dövlətdə, o dövrü əhatə edən dövlətlərdə biz fəaliyyət göstərmişik. And it's to try and offer whatever assistance is possible to Azerbaijan. Və biz çalışırıq ki, əldən gələni və lazım olan köməyi Azərbaycana edək. Based on a deep belief in the democratic principle. Və bu inanın ilk növbədə demokratik prinsiplara əsaslanmışdır. In political pluralism. Siyasi pluralizmə. And the centrality of the peaceful transition of power, peaceful transformation of power. Və hakimiyyət strukturlarının sülh yolu ilə dəyişilməsinə, transformasiyasına inanmasıdır. There is no perfect democracy anywhere. Deyərdim ki, dünyada sırf üsulsuz demokratiya qeyri-mümkündür. In Britain, after 162 years, we are still trying to improve the system. Deyək ki, Britaniyada, Böyük Britaniyada 162 ildən sonra biz hələ də çalışırıq ki, öz sistemimizin müəyyən dərəcədə yaxşılaşdıraq. As far as today is concerned, when we were planning our visit to Azerbaijan, we left a day and a half free. Bugünkü söhbətimizə gəldikdə, bugünkü işimizə gəldiksə, biz Azərbaycanın planlaşdırdığımız dövrdə bu səfərdən bir gün yarım boş qalmışdı. Ona görə boş deyəndə ki, bu cür məsələlərə sərf eləməyə hazırlaşırdıq. Because it is entirely within the way we like to work and in accordance with the principles of open democracy. Çünki bu bizim o açıq demokratik üsulla işləmək fikrimizə, məqsədimizə tam uyğun şəkildə uyğunlaşır. That there should be the opportunity of meetings with any political organization that wants to meet with us. Biz o siyasi qurumlarla, siyasi partiyalarla bizlə görüşmək istəyir, söhbət etmək istəyir, biz daim olaraq hazır olmalı görüşlərə söhbət edirəm. So that we can discuss those things which are not appropriate to the kind of seminars that we have done for 2 days. 2 gün bundan qabaq seminardan müzakirə edilmiş məsələlərə hətta belə aid olmasa belə biz sizinlə hazırlıq istəmirəm, sizin istəyiniz əsasən məsələləri müzakirə etmək. And we would like therefore to ask you what you want to discuss at this session. Və ilk növbədə bu görüşdə biz istəyirdik sizdən Questions. bir sıra əsas açar təşkil edilən demokratiyanın prinsipləri mövcuddur. First is a comprehensive and effective electoral law. Hər tərəfli, hər şeyi əhatə edən seçki qanunu, demokratik seçki qanunu. Second is a powerful, independent and neutral electoral commission. Çox güclü və heç kəsdən asılı olmayaraq bir tərəf seçki komissiyası. Third is equal and fair access to the media, particularly television. Üçüncüsü isə müxtəlif qurumların bərabər hüquqda kütləvi informasiya vasitələrinə çıxmağı. Fourth is the involvement of the political parties fighting the election so that they own the election process between them. Dördüncüsü isə bu müxtəlif qurumlar arasında siyasi mübarizənin öz mübarizəsi kimi hiss etmək, yəni ki, özünü o prosesin içində görmək, tərkibində görmək. And fifth is the effective means
of legally redressing any breaches in the electoral law. Breaches? Anybody who's trying to go against the electoral law. Və bu beşincisi isə bəs digər halda, beşinci halda isə bu seçkilərə qarşı arası bir şey olarsa, yəni ki, bu seçkilərin aparılmasından maneşlik edən hamillərə qarşı mübarizə. We are conscious that the present circumstances in Azerbaijan inhibit the adoption of possibly what you might regard as the best possible electoral law, because, for instance, of the refugees. Biz təxmini güman edirik ki, Azərbaycanın bugünkü mövcud vəziyyətində özünü də hissedirsiniz ki, Azərbaycanda ədalətli seçkilərin aparılması çox çətin məsələlərdir. The international community is not without influence in these matters. Təbii ki, bu baxımdan bu işdə beynəlxalq təşkilatların ya da beynəlxalq ictimaiyyətin bu məsələyə müəyyən dərəcədə sirayət etməsinin şübhəmiz olmasın, yəni başqa sirayət edəcəklər. And therefore we are anxious to know what are your concerns, what are your worries about the process. Ona görə də bu prosesdə sizi maraqlandıran, sizi narahat edən məsələlər haqqında biz Mənə gəlir ki, biz daha çox İngiltərənin necə bir seçki təcrübəsi haqqında qısa bir məlumat alalım. To be introduced into the election campaign, which regularly provided in England, we would like to get acquainted with that system in Great Britain. I'm not sure that the situation in Great Britain is altogether helpful to you here, because Düşünmüyorum ki bizim Britanya'da mövcud olan seçki sisteminden nasıl bir sistemlere faydalanabilirsiniz, çünkü muhtelif sistemlerdir. Because it is based on a long acceptance of the fairness and independence of all the officials taking part in conducting elections. Çünkü bu seçkilerin aparılması uzun tarihi bir proses geçmişti. Veya belirlediği 261 yıldan önce uzun tarihi müddet geçmişti ve bunu mukayese etmek mümkündür. For instance, because of this long tradition, we have no electoral commission as such. Hatta ben diyelim ki, mukayese için diyeyim ki, en önemli olarak bizde seçki geçiren komisya haberi mevcut. It is. I tell one little story that I was in the Philippines. Ben size bir hikaye vereyim ki, ben bir Filipin'deydim. And I explained that when the poll closes in Great Britain, when the poll finishes in the evening, when the poll Öyle ki ses verme akşam bitirir. the man or woman in charge seals the ballot box. Bir kadınla kişi hazır yolu cevap verir, bütün kutular verir. And often by himself or herself puts the box in his or her car. Ve öz maşinine koyarak bu işleri. And drives to the town hall for the count. How the votes counted. Ve şehre giderek ulaşanlar başlıyor. And this man in the Philippines says, and no one comes with a gun and steals the box. Filipinler diyor ki, bu zaman tabancayla hiç kes gelip onun sistemine uğramak istemiyoruz. Not yet, yes. So, it is much more what has happened in other countries where in successful democratic elections after one-party rule, which is more appropriate here. Bazı ülkelerin timsalında aradaki ayrıca bir partiyalı sistem mevcut idi ve sonradan demokratik değişiklikler, demokratik seçkiler geçirildi. Bakın insanlarla biz buraya ayrılmaya geçiyorlar. But it's perhaps worth saying that the election officer is in Britain not answerable to the government. Bir şey diyeyim ki o şəxs ki seçkilerde, məmur ki seçkilerde işləri o dövlət qarşısında cavabdeh deyil. His responsibilities are defined in law, and he can be compelled by a citizen going to the courts
to perform his functions fairly. O ilk növbədə onun nə dərəcədə ədalətli iş görməsi. İlk növbədə mən belə ki, Azərbaycanın misalını sizə ilk növbədə effektiv bir seçki qanunu. Without that, nothing happens. Bunsuz seçim baş verməyəcək. Seçki qanunundan qabaq mənə gəlmişdi, Azərbaycanın ümumiyyətlə əsl xalqın iradəsində maraqlı olan siyasi hakimiyyət vacibdir. Election period, the only thing that we could do is that a power which is acting in the favor of the people. Aslında bugün Azərbaycanda seçki ilə bağlı bir mübarizənin xarakteri ondan ibarət deyil ki, hansısa bir siyasi qüvvə hakim edəcəyiz. Because the character of the struggle, pre-election struggle, is not of the kind that any of the political groups should come into power. Əsas vəzifə son bir neçə ildə gedən proseslərin geri dönməliyini təmin etməkdir. The only goal is that to make it irreversible, to turn back. You mean, can I ask what you mean that the aim of the government at the moment is to so organise things that there is no way of going back from the present? Yox, əksinə bizim vəzifəmizdir ki, bu proseslər geri dönməsin. Yəni, Azərbaycan müstəqilliyi qalsın, müstəqil vəziyyətə qayıt This is the aim of the political party. Partiyız. Burada bugün çox böyük bir qüvvə var ki, Respublikada hərflər rejimin yaradılmasında maraqlıdır, tayfa hakimiyyətinin yaradılmasında maraqlıdır, qeyri-siyasi hakimiyyətin formalaşmasında maraqlıdır. There are some political groups, who would like to establish a dictatorship or the power. Demokratiyada dünya demokratiyasının təşkil hissəsi. Yazısında maraqlı olmalıdır ki, bu da istəçilər demokratiya. You have been taking a long time, quite a long period in the different countries, helping the other countries in their democratization. So you are certainly interested in the same process in Azerbaijan. And I think that Azerbaijan is the part of this democratization plans of the West. Biz belə hesab edirik ki, bugün Azərbaycanda seçkilərin keçirilməsində mane olan obyektiv çətinliklər var, bunu qəbul edirik. Amma bizi ən çox narahat edən, yəni müxalifətdə duran qurumları narahat edən seçkinin keçirilməsində subyektiv faktorların olduqca önəmli rol oynamasıdır. The main concern of us at the moment is that we do accept that there are some objective reasons, obstacles for provision of the democratic election. But we are not afraid of these real difficulties. We are afraid of the individual, I don't know how to put it in English, depending on the individual's decision. Judgment. Individually made decisions of some authorities here. You mean in the... Second, to suggest to you, as George is saying, that you can invite outside assistants to be here for a long period of time to be able to influence the conduct of the pre-election campaign as well as the election campaign itself. Международной помощи, которая может оказать как период до выборов, так и перед выбором. And those two things on their own will make a big difference. Все два фактора сами по себе могут организовать, образовывать существенную разницу. Что, о чем вы думаете? Если я пессимист, то вы слишком If I'm a pessimist, to you are a great optimist. Look, we are four politicians
Şirketlere yönelmiş politika. From 4 parties. İşçilik We have 112 years between us active in politics. У нас 120 лет значит, политические разности, то есть нашей деятельности. We have to be optimists. Мы должны быть And from my party, we do not just believe in miracles, we rely on miracles. В нашей партии не верят в чудеса, мы только доверяем чудесам. If you are not shy, I would like to ask you a few more questions if you don't mind. Ben sağlık bir istasyonuna bakanım yerde. Ben onu demiştim. You have to come and smile as you come Yes, down. He's your son. Then, see, we must not be pessimistic because of him. I am very relieved we wanted to give you some KGB.